Hər vaxtınız xeyir, hörmətli müəllimlər, hər vaxtınız xeyir, hörmətli abituriyentlər. Bugün sizə təqdim olunmuş bir həkim ev testlərinin izahına başlayacağıq. O suallar bir-bir hamısı izah olunacaq. Geniş ahatəli şəkildə izah olunacaq. Və ondan sonra belə nəsə aydın olmasa deməli istədiyiniz sualı sonra da mənə yönləndirə bilərsiniz. Birinci sual belə səslənir. Ən çox monomer müxtəlifində malik olan üzvü birləşmə. Deməli, burada təbii ki, canlı orqanizmlərdə rast gəlinən üzvü birləşmələrdən söhbət gedir. Həmin üzvü birləşmələr zallar, yağlar və karbohidratlardır. Ən az monomer müxtəlifində malik olan karbohidratlardır. Onların əsas hallarda monomeri glikoz olur. Nadir hallarda fruktoz ola bilər. Lipidlərdə, daha doğrusu yağlarda iki monomer müxtəlifliyi olur, yağ tuşları və gliserin. Və ən çox monomer müxtəlifliyi zülallarda rast gəlinir. Zülallar 20 dənə yox, bəzən 20 dənə yazırlar, 20 dənə yox. 20 cür deməli amin tuşlarından sinteziz olunur. Bütün canlı orqanizmlər, bakteriya, bitki, heyvan, göbələk, nə olmasına asılı olmayaraq, hansı şəraitdə yaşamasına asılı olmayaraq, həyat tərzi necə olmasına asılı olmayaraq, onların hamısı eyni 20 cür monomerlərdən deməli sintez olunur. Onda ortaya belə bir sual çıxır. Belə bir sual çıxa bilər ki, necə ola bilər ki, bütün canlı orqanizmlərdə zülallar, fermentlər o cümlədən 20 cür amin tuşlarına sintez olunur, amma onların fermet tərkibi fərqli olur. Bunun kökünə dayanan səbəb məlumdur ki, hansı fermentin sintez olması haqqında olan informasiya, deməli o DNT-də yerləşir. DNT də nə şəkildə yerləşir? DNT-də o tirpet kod arzılığı şəklində yerləşir. Həmin tirpet kod arzılığı transkripsiya prosesində hara köçürülür? MRNT-yə köçürülür. Həmin MRNT sonradan hara birləşir? Ribosoma birləşir. Nədən ribosoma birləşir? Çünki zülalın sintez olunduğu yer məhz ribosomdur və həmin ribosomda amin tirpet kod arzılığı əsasında amin tuşların arzılığı alınır. Amin tuşların arzılığı alınır və fermet sintez olunur. Müxtəlif növlərə aid olan canlı orqanizmlərdə DNT-dəki tirpet kod arzılığı ayrı, MRNT-yə köçürülən tirpet kod arzılığı ayrı, nəslində amin tuşların arzılığı ayrı, nəslində onlarda olan fermentlər necə olur? Onlarda fermentlər ayrı, onlarda gedən proseslər də necə olur? Müxtəlif olmuş olur. Beləliklə, bildiklərimizi yekunlaşdırsaq, belə məlum olur ki, zülallar 20 cür amin tuşdan sintez olunur, 20 cür altını zıran bir də 20 dənə yox. Və ən çox monomer müxtəlifliyi məhz deməli zülallarda rast gəlinmiş olur. Beləliklə bizim birinci testimizin cavabı, yəni burada yeri gəlmişik, üzvü birləşmələrin adı yazılır, nişasta karbohidratdır, onu təbii ki götürməyəcəyik. Hemoqlobin zülalı götürəcəyik, glikogen karbohidratı götürməyəcəyik, miyazin zülalı götürəcəyik, 2, 4, DNT polinukleotiddir və ATP sintazı da fermentdir. Beləliklə bu testimizin cavabı 2, 4, 6 variantdır. Birinci test variant D.